Bildiyimiz kimi Prior Leasing davamlı olaraq müştərilərimizi sevindirməkdə davam edir. Biz bu günləri Saatlı rayonunda bizdən Lowell texnikası almış müştəriləri yığaraq onlara yerində servis əməkdaşları tərəfindən baxış keçirilir və öncədən almış, hansı ki 1000 motosaatla qarantiya müddəti olan müştərilərimizə 1500 motosaat müddətində qarantiyası artırılır. Həmçini bu il ərzində alınmış texnikalara da baxış keçirilir və onların da belə deyək, servis əməkdaşları tərəfindən yaranmış suallarını bizim əməkdaşlar tərəfindən cavablandırılır. Hər bir müştərilərimiz məmnundurlar, yəni proses davam edir. Biz bildirdiyimiz kimi ilkini Cəlləbat filialının ərazisində təşkil elədik. İndi saatı da, sabah da inşallah Səlyan filialında görüşümüz davam edəcək və biz bu tədbirləri yəni bütün Azərbaycan ərazisində davam etdirəcəyik inşallah. Mən Beynəlxalq Kənd Təsərrüfatı Texnikası şirkəti Lowell-dan gəlmişəm. Buraya gəlməkdə məqsədim Lowell müştəriləri ilə görüş keçirmək və onların Lowell məhsulları ilə bağlı suallarını cavablandırmaqdır. Həmçinin müştərilərin rəylərini dinləyib sualların həll yollarını izah etməkdir. Əlavə olaraq biz rəsmi dillərlə əməkdaşlıq şərtlərini müzakirə edərək gələcək məhsullarımız və satışlarımızda yüksəliş yaratmağa çalışacağıq.